Vaxtı mən qız vaxtı ailəvi bir restoranda ofisiant işləyirdim. Bir də görsən oğlandan qız gəlirdi. İndi sözüm yaxşı qızlara deyir, o bəzi loğa qızlara gəlir. Məndən betər cındırından cürür, cırılır da, cırılır. Oğlan deyir ki, xanım filan filan şey, hə, xanıma da buyurun, nə istəyirsə buyursun. Əslində oğlan panetkası olsa, deyər ki, birinci xanımdan sipariş götürək, sonra məndən sipariş ya da siparişi birləşdirərlər, sonra adamı çağırıb narahat edirdi. Yeməkləri soruşurdular. Dəzgahda salatlar, yeməklər. Axırda mədirlər 2 dənə toyuq dönəri gətir. Var yoxuna nələt. Başıma elə daş düşürdü. Qız elə loğalanır. Sizdə ət qulyajı necə olur? Düyünlə olur, qreçka ilə. Dedim xanım, düyünlə olur, qreçka ilə olur, bulqurla olur. Danışıram da. Oğlan mənlə soruşur. Bəs suplardan filan var, bəs məkan var, o var, bu var. Salatlardan filan filan. Hə, yaxşı xanım, onda bizə 2 dənə toyuq dönər. Bunu yiyəcəksənsə, bunu mənə nəyə cırılıb məni əsəb keçirtdirirsiniz? Bunu başdan elə mənimlə dönər. Nə sənin vaxtın gedir, nə də mənim vaxtım gedir. Başqa stollar gözləyirəm, ay qardaş. Ölürdüm də onda, 2 dənə də kola stəkanda.